Demək Bir dəqiqə istəyirsən Esma ki, bibi. sən məni faytona mindirmədi. Onu demək istəyirsən. Esmina qulaq as, qulaq as, qulaq as. Hə, qulaq as. Gözəl nə vaxt Füzuli ilə ailə quracaq deyənə, hələ bir tərəfdə gözəl faytonla getdi, gözəl Füzuli ilə ailə qurdu, gözəl belə elədi, gözəl elədi. Ay bala, oyun oynayırsansa mən heç kəsdən danışmıram da, nə də canlaşmıram. Hələ özündən danışır. Sən Xahiş nəyə edirəm. qatmısan ay qız özümə? Belə zarafat olmur. Belə zarafat olmur. Belə zarafat olmur. Qardaşımın qulağını doldurdu Zarina bir tərəfdə. Fındığı, qozu, şabaldı, pulları. Qardaşımla məni düşmən elədi, Zarina qancıq kimsələr. Elə yaxşı dörd dənə uşağını qoyub gedibdi, bir qızla Amma boşanıbdı. Zarinadan nə istəyirsən, nə sən getdi də nə var axı indi? Baş üstə. Heç onun adını çəkirik biz burada ay bacı. Zarina deyirsən getdi, getdidir. Zarina heç hara getməyibdi. Deyir birinin evini dağıtdı. Deyir dedi birinin evini dağıtdı. Birinin evini dağıtdı. Dünəndən birinin evini dağıtdı. Yaxşı qadın idisə evinə subay oğlanı dəvət eləməyəydi. Deyirdi ki, get işə gəl Ay ev bacı, var. yaxşı, sən Ev var, o yatağa get. Burada Yaxşı qadın. Başlama. Ay, Çəkil. Heç kəs də mənim adımı da çəkməsin. Bacı, bir sus. Al onu. Ay Boyu gözəl. qorxusan deyənə də Zarinədən mən heç kəsdən qorxmuram da. Bir dənə Mən heç Allahdan kəsdən başqa. qorxmuram, ay Mən də bacı, məndən öyümü heç kəs qorxacam. dağıda bilməz. Ay gözəl. Da bəsdir də gözəl oradan tullandı, gözəl buradan tullandı, gözəl oradan tullandı. Ay bala məndən nə çəkir? Mən heç kəsə nə üz vermirəm, nə asar vermirəm. Sakitcənə balalarımı yığmışam, istədiyimi başıma yığıb oturmuşam. Ben bu şey Esin bir vermesi sözünü diyeyim. Güzel insanlar, ay güzel insanlar. Ay, gözəl, sən də hardasan? Deyirlər Sabirabada getmisən, düzdür? Qulaq as, deyim. Danışa bilərəm. Nədən? Esmer axşamın xeyir. Füzuli, Salam ay Füzuli, qulaq as. Burada yazdılar Bir ki, dəqiqə, gözəl gözlə bir dəqiqə olar. Bir dəqiqə olar gözlə. Dayan da. Bir dəqiqə gözlə olar. Bir dəqiqə gözləyəsən olar. Ha, gözlə. Gör nə deyirəm? Səndən artıq dərəcədə xahiş edirəm. Artıq dərəcədə. Bilmirəm canlı açmısan, nə açmısan, o mənim maraqlıdır. Səndən artıq dərəcədə xahiş edirəm. Mənim adımı orada hallandırma ha. Sabahları birinci günü ora Get o yana axmağın biri. Əsəb oldum ey dostlar. Biz burada zarafat eləyirik, danışırıq, gülürük məsəl üçün. Ayıbdır Ay, valla. Ay Esmina xanım, vaxtında mən deyirəm ki, bağlan. Mən nə bilim, hə, biz zarafat eləyirik. Burada yazdılar ki, Sabirabada gedib gözəl. Hə, mən də dedim ki, Allah xoşbəxt eləsin. Mənim faytonuma o mindi. Zarafatdır da bu. Mən faytona minənəm ha. Nə hayasız Danışır. adamlardılar ya, Allah haqqı. Nə hayasız adamlar var ya. Allah sən saxla. Nə bilim ay dostlar, valla matımız mutumuz. Ad çəkən kimi elə bilə, bunlar zarafat başa düşmür. Doğru ilə zarafatı ayıra bilməyən cahil insanlardılar. O birisi də ələkçinin qıl tutanı yanında. Amin. Allah qorusun Nə olur? şərdən, böhtandan. Mərdi Bax, məzardan, Zarafatı məkirdən. qanmırlar, başa düşmürlər. Zarafat hardadır, doğru hardadır, bilmirlər. Baş qoşma, valla xəstədirlər Allah haqqı. Burada bir əvvəlcə yazdılar ki, Gözəl Sabirabada gedibdi. Başa düşdünüz? Mən dedim Allah xoşbəxt eləsin. Vallahi Mənim orada səhv faytonumu danışırsan əlimdən aldı. Salmana deyirəm ay Salman fayton gələcək. Zarina'nın adını çəkdik biz burada. Zarina, ha, Zarina durmursan sən. Özündən danışayım. Gözəl Arzu ilə qırdı bir indi. Barışdılar. Yəqin orada kiməsə hissənibdi. Günəş deyir yalandır. Ay baba, hər gecənin bir xətası çıxır eyvallah bizim üçün. Əsas mənim üçün. Bu adamlar bilmir, o qədər cahildilər. O qədər başları xəstədir ki, bunların, bunlar zarafatla gerçəyi ayıra bilmirlər, ey dostlar. İşbirlikçileri sormuyor. Ajanlarınızı soruyor. Gözəl deyir, dayıma oxşayır. Bildiğim tanıyın. Benim üzerinizdeyim. Salam, Qoçu salam. bərək sağ olun, qədim Qəbələ qardaş. Valla Qəbələ qardaş. Deyir, mərdi məzarı axtarmaqla deyil. O gün gəldi bizim səhifədə gecə saat 2-yə qədər danışdı. İki, arvad gözəl də nədir ədaqlısı da. Ədaqlısı ağladı, belə sevirəm, belə eləyirəm. Düzdür ya yox? İndi burada da biz açdıq Salmandı da qardaşı dedim anan ondan barışıb burada yazdılar ki Sabirabaddadır. Mən də düşündüm ki bu gedib oğlan gilə. Nədir onun adı? Füzuli gilə gedibdi. Anası qaynanası gilə gedibdi. Nə deyir? Deyir Zaur müəllim sizə kömək eləmir. Sənin başın üçün. Sən nə bilirsən bizə kömək eləyir ya eləmir? Zahir müəllimdən Mən mən burada yerlə deyirəm, göy qədər razı. eşitdirirəm. Onun adı gözəldir. O bir günlərim, o bizimlə səni ayağının altına qoymasa, mən də İsmira deyiləm. Bax bu canlılarda. Mən də Qoy Salman getsin, deyirəm. qoy getsin. Mən deyirəm, Allaha and olsun, o qədər o yaxşılıqları yerə vurmasa, mənim üzümə tu eləyib tüpürəsiz dostlar. İki qatdır dostlar. Biz ona nə dedik ki? Oturub zarafat eləyirik də. Ay cahil insanlar, zarafatla gerçəyi ayırmayan insanlar. Dedim ki, mən faytonumu əlimdən aldı gözəl. Burada nə var ki? Ada zara bu da zarafatla deyib gülən şeydir adam. Ne yapacak? İşin ne olduğunu söylemeyecek misin? Hə, vallah Azərbaycan, Türkiyə. Necəsiz? Uyuşturucu artık demode bir iş dedim. Gülnağ ola bilər. Həqiqətən Mən Zahir elədir. müəllimdən Amma bunlar yerlə göy qədərə razıyam. Narahatçılıq Nə yerində. fason insanlardır. Bunlar nə təhər adamlardır bilmirsən. Faytonun arenda Orada olan iştirakçılar da hamısını çox istəyirəm, hamısı da çox dəyərli insanlar. Qoçu dərəsi deyir arendaya veririk. Mən faytonumu. Rusya'dan Mənim faytonum o biri tərəfə gedəcək. Ay dostlar. Eş xalanı istəyənlər yaylıqları indidən hazırlayın. A dostlar. bu kerata müteahhitlere satacak. Zarafat. gerçeği. Sadece bizim tekin Eyvallah. 70 kayıq dost, 70 minik dostlar. 100 bin olaq. Yaylıqlarınızı hindidən hazırlayın. A dostlar. Fayton məni o biri dünyaya aparacaq. A dostlar. ortak olsun. Biz hayatımız boyunca kimseyle ortaklık yapmadık. Estağfurullah, məni qınamayın. Kimin ahı tutub? Maksat ve gayeden Hayır. Ay dost. Eşi mən dedim ki, Sən də- dedim mənim faytonum dedim görün ha, mənim faytonuma indi gözəl minəcək. Bax, cumdu gəldi bura zarafatla gerçəyi ayıra bilməyən cahil adamdır da. Nə deyim? İki gündən esi xala, esi xala eləyəcək. Mən yenə də onu çox istəyirəm, eyb yox. Gözəldir də onun sağı, solu bəlli olmaz. Harda tutar, orada qırar. Gemiyi bırak sırtımda taşırım. Haşikin ahı. Mən heç kimdən qorxmuram ay sənə. Aha. Mən abrımı saxlayıram ay sənə. Mecburen Abrımı hayamı saxlayıram. kullanacağız. Burada Sən hamı çox baxır. abırlı oğlanıymışsan. Nə eləmisən, eləmisən. Bax o boyda orada işlər oldu, sözlər sənə dedi. Sən ancaq sakit oturub gülürdün. Mən Peşman oldu gəldiyinə, hə. Hə, yox, ay Səlman. mən həmişə Biri yazıb birinci günü Bilməm, Talih əsas- Qazi yazıb. Birinci gün ATV-yə getmə, ha. Gülür özü, niyə? Yəqin ki mən... mən kimlərinsə səviyyəsinə düşməmişəm. Oo, əsas temalar qıraqda qalıbdı, ay dostlar. Bir zararın olursa ben karşılayacağım. Bizim Rəşad Esmira canlı yayını bəyəndi. Bu nə idi bala? Ticaret yaptık burada. Hə, bilirəm, ay Bahar xanım, bilirəm. Qazinin anası düşmür yazdıqlarım. Hə, indi düşdü canım. Ama madem yemek yedin. Ha? Bismillahirrahmanirrahim. Yandıran deyir Salmanı Şaban. Gözəli yandıran həqiqətən bu Salmanı görəndə ot püskürür. Niyə? Bu şabalıtlara, qoza, fındığa. O yada düşür vallah. Mən ona kimi deyiləm ki, bu günlərim burada nəsə danışam, sabahsı günəm hansısa bir deyəm ki, kanala gedirəm. Mən o deyiləm. Mən Zaur müəllimlə yerlə göy qədərə razıyam. Narahatçılıq yerim yox. Sən Zaur müəllimi təbrik elədin. Yazmışam şeyə. Hara? Təbriz müəllimə yazıb göndərmişəm. Ha, malades. Hə, yox, estağfurullah. O şər xata budur, bax dostlar, durduğumuz yerdə. Zarafat eləyirik, danışırıq, gülürük. Burada nə var ki, dedim ki, mənim faytonuma o minəcək məsələn. Buyurun, 20 tane harf var. Xızır deyir, ailəsi ilə yola gedir, Səlman. Gedirəm, gedirəm. Niyə getmirəm ki? Senin arasına ne koyarsanız koyun. ZMZ'ye itirazı olan... Ben her zaman iki yanım dolu olsun isterim Memati'ciğim. Ekran tıklayaq dostlar, saat neçə oldu? 22:57, ucu 11-ə qaldı. Beni ticaret yaptığıma pişman etmeyin. Bu kadar keyifli bir anımı bir daha bulamazsınız. Öyle isimdir, cisimdir tepemin tasını attırmayın. Hayatım Memati. Niye keyfin yerinde? Burada deyiblər, ay pipi, qalxoz, valla qandılar. Salman bəzilərindən əlbəttə, Salman özünü apara bilir dostlar. Həqiqətən, nə eləyir özü bilər, şəxsi işidir. Mən nə dəxli var? İki dənə lazım, iki dənə dostlar. Amma özünü apara bilir, həqiqətən bilir. Hala nigaran qaldım. Çıxanda yaz. Qədim Qəbələ qardaş, çox sağ ol.